Qusar Villa xoş istirahətin, könül dolusu əyləncənin və saf duyğulu rahatlığın ünvanıdır. Qusar şəhərindən Şahdağ istiqamətində, Qusar çayın sahilindəki Çiləgir kəndi ərazisindəki Qusar Villa bura üst tutanlarda bir gəldim, bir də gəlməliyəm ovqatı yaradır. Buranın qışı bir aləmdir, yayı bir aləm. Dəyişkən iqlimi, yayda sərin, qışda şaxtalı havası ilə könül oxşayan bu yerdə səliqə səhmanı, nümunəvi xidməti və füsünkar mənzərəsi ilə seçilir. Qusar villada kotejlər milli və Avropa memarlıq üslubunda inşa edilib. İki mərtəbəli kotejlər hər birində bir qonaq, 4 yataq otağı, bir mətbəx və hər mərtəbədə bir sanuzel olmaqla turistlərin xidmətindədir. Girişdəki qış otağı istirahət edənə nağıllar aləmi yaşadı. Qusar villada qarlı şaxtalı günlərdə, xüsusən də yeni il ərəfəsində qonaq olmanın özəllikləri bambaşqadır. Buradakı müasir işıqlandırma və istilik sistemi, Şərq və Avropa mebel dəstləri, milli ornamentlər, ekzotik nümunələr soyuq qış qayğılarından uzaq, rahat və əyləncəli yaşamı şərtləndirən amillərdəndir. Ərazidəki dekorativ yaşıllıqlar, xüsusi qulluq göstərilən gül çiçəklər Qusar villanın özəlliklərinə gözəlliklər qatır. İlk addımı siz atıb qonağımız olun ki, ilkinizi davam etmək üçün səy göstərək. Qusar villa ailəsini birlikdə böyüdək.